Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden ölkənin Meksika ilə sərhədini qanunsuz yolla keçmək istəyən miqrantların qarşısını kəsən qərarını açıqlayıb. Belə ki, o Birləşmiş Ştatlar Meksika sərhədini qeyri-qanuni miqrantların girişi üçün müvəqqəti bağlayan fərmanı imzaladığını bildirib. Buna ölkənin cənub sərhəddindən qeyri-qanuni miqrantların gündəlik axını ilə bağlı məlumatın açıqlanması səbəb olub. Gündəlik limit 2500 nəzərdə tutulsa da, artıq hər gün Amerika Birləşmiş Ştatlarına təxminən 4000 insan daxil olur. Bu fəaliyyət bizə sərhədimizə nəzarəti ələ keçirməyə və asayişi bərpa etməyə kömək edəcək. Bu qadağa ölkəyə qeyri-qanuni yolla daxil olmağa çalışan insanların sayı nəzərdə tutulan səviyyəyə endirilənə qədər qüvvədə qalacaq. Qərar beynəlxalq hüquq çərçivəsindəki bütün öhdəliklərimizə uyğundur. Bununla belə, o ölkəyə qanuni yollarla gəlmək istəyən mühacirlərə sərhədin hər zaman açıq olduğunu deyib, qərar miqrantları məyus edib. Bu ədalətsizlikdir. Çünki limitin keçilib-keçilmədiyini necə biləcəyik? Həmişə deyə bilərlər ki, artıq 2500-ü keçiblər və sonra hamı geri qayıdır. Bu tələ kimidir. Çətindir. Görün, biz hansı yollardan keçirik. Çox vaxt lazım olur. Yalnız bura çatanda qadağadan xəbər tuturuq. Qərara təkcə miqrantlar etiraz etmir. Amerika Vətəndaş Azadlıqları Birliyi qərarı məhkəməyə verəcəklərini açıqlayıb. Təşkilat oxşar qərarın sabiq prezident Donald Trump'ın dövründə də verildiyini, bunun qanunsuz və Amerika Konstitusiyasına zidd olduğunu iddia edib. Prezident Bidenın təklif etdiyi məhdudiyyətlər insan hüquqları və sığınacaqların müdafiəsi ilə bağlı öhdəlikdə geri addımdır. Bu addım sığınacaq axtaranları təhlükə altında qoyacaq və qeyri-müntəzəm sərhəd keçidlərini artıracaq. Bu da öz növbəsində böhrana səbəb olacaq. Qeyd edək ki, 2018-ci ildə o vaxt ki, prezident Trump ölkə sərhədinə daxil olan bütün qeyri-qanuni mühacirlərin dərhal deportasiyasını nəzərdə tutan sıfır tolerantlıq qərarını imzalamışdı. Lakin 2020-ci ildə keçirilən prezident seçkilərində qalib gələn Biden Trump dövrünün praktikasını ləğv etmişdi. Bu səbəbdən onun noyabrda keçiriləcək yeni seçkilər öncəsi belə bir qərar qəbul etməsi birmənalı qarşılanmayıb.